Ölkədə arıçılığın inkişafında qabaqcıl rayonlardan olan Gədəbəydə hazırda fərli təsərrüfatlarda 9074 arı ailəsi saxlanılır. Ölkə prezidentinin sərəncamına uyğun olaraq arıçılığın inkişafının stimullaşdırılması məqsədi ilə arıçılara saxladıqları hər ailəsi üçün nəzərdə tutulan maddi yardım təsərrüfatçıların bank hesabına köçürülüb. Onlarda 90 min manatdan artıq subsidiya verilib. Hazırda rayonun illik bal hasilatı 70 tondan artıqdır. Əsasən yerli bazara çıxarılan məhsulun xarici ixracı da nəzərdə tutulur. 2018-ci ilin oktyabr ayının 7-sində Bakı şəhərində təşkil olunmuş yarmarkada bizim rayonda öz təmsilçilərini iştirak elədi. Belə ki, 7 nəfər arıçı ailəsi saxladıqları arıdan çıxan məhsula görə 2410 kg süzümə bal, 80 ədəd çərçivə, 4,5 kg vərəmum, 7,5 kg çiçək tozunu çıxartdılar və orada Respublika əhalisinə satışını təzir edildi. Çox güman ki, Gədəbəy birində adından xaricə bu balda çıxarılacaqdır yaxın vaxtlarda.